Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ukraynadan Moldova'ya geçmek isteyen Azerbaycanlılar gülle baran edilib. Vigaz.uzavad.com'a istinadən xəbər verir ki, bu barədə Odessa'da yaşayan keçmiş jurnalist Anar Natiqoğlu öz sosial şəbəkə hesabında məlumat yayıb. Məlumatda bildirilir. Bir saat öncə Odessa şəhərindən 60 kilometr aralıda sərhəd qoşunları hərbiçiləri formasında diversiya qrupu olduğu ehtimal olunan silahlılar 7-8 maşından ibarət olan əslən Kəlbəcər rayonundan olan soydaşlarımızın kolonunu tanınmamış Pridnestrovi ilə sərhəd Küçürqan keçid məntəqəsi yaxınlığında güllə baran edib. Hadisə şahidlərinin dediyinə görə 3 həmvətənimiz dünyasını dəyişib, 4-5 yaralı var. Allah dünyasını dəyişənlərə rəhmət eləsin, günahsız insanların qanına susamış terrorçuların bəlasını versin.